Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar, gözəl insanlar. Bax, mənə sual vermişsiniz ki, gözün altındakı torbalar, gözün altındakı qaralmaları ən asan üsulla necə aradan qaldırmaq olar? İndi diqqət edin. Ümumiyyətlə, sağlam orqanizm mütləqdir. Sağlam qida və sağlam orqanizm mütləqdir. Mütləq diqqət edin böyrəyinizə. Əgər böyrəkdə hər hansı bir problem olarsa, gözün altında öz təsirini göstərəcək. Və yaxud da gün boyu çox yorğun, ağır iş görmüşsünüzsə, gecə gec yatmışsınızsa və yaxud da gecə yatmamışsınızsa, çox yorğunsunuzsa, bu da öz təsirini gözün altında göstərəcək. Bunlardan əlavə, əgər gözün altında, yəni problemin əsas səbəbi bu sadaladıqlarım deyilsə, gözünüzün altı torbalanıb, gözünüzün altı şişibsə, o zaman sizə ən asan və çox gözəl bir resept deyəcəm. Deməli, resept nədən ibarətdir? Bir şüşə qabın içinə bir xörək qaşığı keçmişdən tanıdığımız vazelin götürürsüz, tökürsüz. Bir xörək qaşığı xalis bal, bir xörək qaşığı zeytun yağı və bir xörək qaşığı da Hindistan cevizi, yəni kokos yağı. Bunları yaxşıca qarışdırıb, gözünüzün altına sürtüb, masaj edib, axşam saatlarında gözünüzün altına sürtüb yatırsınız. Səhər də durub yuya bilərsiniz. Bunu hər gün edə bilərsiniz. Kremi soyuducuda saxlayırsınız. Yəni, rahatlıqla saxlana bilən kremdir. Saxlaya biləcək, sona qədər istifadə edə bilərsiniz. Amma bu arada deyim ki, hər şeydə dostlar, mütləq ki, təbii qida, təmiz su, təmiz hava. Əlbəttə ki, Bakıda yaşayanlar, çirkli ekoloji vəziyyətdə yaşayanlar, məsələn, sudan, havadan, yəni körüx çəkirlər, belə deyim. Amma təbii qidanı sizə ta dağın başından, Tovuzun dağ kəndindən, dağın başından sizə çatdırmağa kömək edirik. Yetər ki, siz istəyin, mənim çox gözəl auditoriyam. Təşəkkür edirəm hər birinizə. Necə də gözəl, özümdən də, necə deyərlər, gözəl, özümdən də mərhəmətli, özümdən də ədalətli insanlarla rastlaşıram. Çox bəyənirəm öz auditoriyamı. Sağ olun, yaxşı ki varsınız, yaxşı ki mənim auditoriyamdasınız. Hər birinizdən fəxr edirəm. Necə gözəl kübar xanımlarla, kübar bəylərlə rastlaşıram. Allah hər birinizin ruzunuzu bol eləsin ki, siz də bax, bu Tovuzun dağ kəndindən ləzzətli təmiz qidalardan sifariş verə biləsiniz. Baxın, Bakıda təmiz qida tapmaq qeyri-mümkündür. Artıq o dərəcəyə gəlib çatmışıq ki, qeyri-mümkün deyilik təmiz qidalara. Amma biz sizə dağın başından təmiz havada, təmiz suda, dərmansız yetişən məhsullar, Tovuz kənd çolpası, süzmə, qatıq, pendir, şor, hər bir şey qaymağa qədər. İndi mən sizə deyim ki, məsələn, zəng eləyib soruşurlar ki, nehrə yağı nə cür hazırlanır? Təmiz nehrə yağı bizdə dədə-baba üsulu ilə qatıqdan hazırlanır. Yəni, biz həmişə bu cür yemişik, bu cür görmüşük, bu cür də insanlara təklif edirik. Və də soruşurlar ki, bəs qaymaq nə cür hazırlanır? Qaymaq da biz həmişə dədə-babadan bişmiş südün üzünü yığıb yemişik, belə görmüşük və belə də insanlara təqdim edirik. Çünki bugün nə qədər ekoloji təmiz desək də, dağın başından gəlsə də, amma yenə də çiy nə isə qəbul etmək, yəni özünüzü sol altına salmış olarsınız. Ona görə də hər şey bişmiş olmalıdır, hər şey qaynayıb ortalığa gəlməlidir. Baxın, mən daha sizə deyə bilərəm ki, burada təmiz yetişmiş kənd çolpaları, yəni yemlə böyüməyən, qarğıdalı, buğda, arpa ilə böyüyən, danalar yem yeməyən. Məsələn, mən sizə bunu dəfələrlə demişəm ki, ehtiyatlı olun, yem yeyən çolpalardan, broilerlərdən, serebrislərdən, Bakıda kəsilən dana ətlərindən ehtiyatlı olun. Məsələn, deyirlər ki, Bakıda kəsilən biz kənddən gətiririk və yaxud da Bakının kəndlərində saxlayırlar, onlar da yem yeyirlər. Yem yeyən məhsullardan ehtiyatlı olun. Yəni, bunlar çox təhlükəli insanın orqanizmasına təhlükə yarada bilir. Ona görə də biz sizə dağın başından
təzə, sağlam, dadlı, ləzzətli. Bunu mən demirəm, bunu mənim gözəl auditoriyam deyir. Bax, bu qədər dostlar, siz də həftədə bir dəfə sifariş verə bilərsiniz. Yumurtadan tutmuş südə qədər, camış südünə qədər gəlib sizin evinizə çıxacaq və siz də rahatlıqla nuş edə bilərsiniz. Yəni, arxayın olacaqsınız ki, bunun tərkibində nə quru süt yoxdur, nə nişasta yoxdur, hər hansı nə palma yağı yoxdur. Yəni, bu cür adam arxayın olanda əsəblər də sakit olur. Bax, bu qədər dostlar, hər birinizin ruzunuz bol olsun ki, siz də rahatlıqla təbii kənd məhsulu sifariş edə biləsiniz. Sağ olun, salamat qalın.